Mircea Lucescu peşəkar məşqçilik kariyerasını bitirmək niyyətində deyil. Dinamo Kiyevin keçmiş baş məşqçinin sözlərinə görə hazırda o ən yaxşı təklifləri seçir. Bundan əlavə Rumuniyalı mütəxəssis Kiyev klubundan çıxmasının səbəblərini açıqlayıb. Lucescu'nun sözlərinə görə hər şey ailə problemləri üzündən baş verib. Həyat yoldaşım Nella Kiyevə köçməyə qorxduğu üçün Dinamo'dan ayrıldım. Onun evdə tək mənim üçün narahat qalmasını istəmirdim, deyə trener məsələyə aydınlığı gətirib. Xatırladaq ki, Lucescu 4 il baş məşqçiliyi etdiyi Dinamo'dan noyabrda ayrılıb.